xanım, siz Azərbaycanda modeliyyə, eyni zamanda geyim sahəsi ilə mütəxəssis kimi tanınırsınız. İstəyirik bu sahədə olan bəzi problemli məsələlər var, sizə sual verək. İlk olaraq başlayaq Azərbaycana gətirilən geyimlər və geyim parçalarının, materialların keyfiyyəti haqqında. Ümumiyyətlə, əsas hansı ölkədən gətirilir və bunların ziyanlı tərəfləri hansılardır? Bu məsələnin ətrafında geniş söhbət etmək istərdim əlbəttə ki. Düzdür, bizə Azərbaycana çox ölkələrdən materiallar gəlir, geyimlər gəlir. Amma ki, internetdə də gələn geyimlər, hazır geyimlər az deyil. Bizim gənc xanımlarımız olsun, yaşlı nəsil nümayəndələri olsun. Çox internetdə gətirdirirlər də belə. Mən bu internetlə gətirdirənlərin əlbəttə ki, əleyhinəyəm, təbii ki, çünki onun çox fəsadları sonradan üzə çıxır, biz buna çox şahid olmuşuq və standart ölçülərdə də deyil. Bunlar çox bizə müraciət edirlər, alandan gələndən sonra çox bizə müraciət edirlər, bu belədir, elədir. Əlbəttə ki, bizdə bu dəqiqə Azərbaycan bazarlarında da var, yaxşı materiallar da var, ucuz materiallar da var. Yəni, keyfiyyəti zəif olan materiallar da var. Təbii ki, mən özüm çox vaxt mən xaricə materiallar gətirirəm. Bunu mənim klientlərim, müştərilərim bilirlər. Necə deyim sizə, yəni, mən çox istərdim ki, materiallar çox... ucuza qaçmasınlar bizim ticarətçilər, ucuza qaçmasınlar əlbəttə ki. Düzdür, başa düşürəm ki, biraz maddiyyat söhbəti var. Belə də baxanda ki, 3-4 il bunu belə müqayisə edəndə, 3-4 il ki, keçmişə baxanda çox böyük müqayisə etmək olur. Materialların qiymətindən əlbəttə ki. Demək olar ki, çox qalxıb, 3-4 ildə materiallar çox qalxıb. Türkiyə material geyimlərinin Azərbaycan bazarında son 10 ildə mi deyəm, 15 ildə böyük miqyası demək olar ki, artıq işğal edib bizim bazarı. Bəs onların geyimlərinin vəziyyəti, keyfiyyəti nə yerdədir? Əlbəttə ki, Türk geyimləri, Türk parçaları çox yüksək səviyyədədir, deyərdim. İndi getdikcə daha da yüksək səviyyədədir. Məktəbli formalarla bağlı da ölkədə hər il sentyabra yaxın böyük söhbətlər yaranır. Ümumiyyətlə, necə düşünürsünüz? Bu məsələni, bu prosesi necə həll etmək lazımdır ki, ümumiyyətlə, təhsil sistemi ilə valideynlər arasında və ticarətçilər arasında heç bir problem yaşanmasın? O yaşanıb yaşanacaq da, mən deyə bilmərəm ki, o gələcəkdə yaşanmayacaq ya bu il yaşanmayacaq, mən bunu deyə bilmərəm. Çünki həmişə də bu problem olub, yenə də olacaq. Yəni ki, necə deyim? Yenə də deyirəm ki, yenə də istəyərdim ki, ucuza qaçmasınlar ya valideynlər, ya ticarətçilər, ya da mən bilim, ən azından bu körpə uşaqlar təmiz geyinməlidir, təmiz materialdan geyinməlidir. Bunların yəni gələcəyinə görə mütləq lazımdır ki, bunlar təmiz parçadan, pambıq parçalardan istifadə olsun, sintetikaya qaçmasınlar, nə bilim, mən yəni bunu məsləhət edirəm, bir modeliyyəm.